Avropada ilin avtomobili olmağa ən real namizəd, əgər Avropalıların zövq və tələbatlarını nəzərə alsaq, mənim fikrimcə elə Peugeot 3008-dir. Özü də elektromobildir. Yeni STLA modül platformasında qurulmuş bu avtomobili bura toplaşmış mütəxəssislər nəyə görəsə fastback adlandırırlar. Mən razı deyiləm, bu ki liftbackdir. Baxın, onun 5-ci qapısı və 520 litrlik bagaj bölməsi var. Maraqlıdır, nədən elektromobildə bax belə reliefli radiator toru olsun ki? Çox güman ki, bunu gözəllik üçün ediblər, lakin həşəratları oradan təmizləmək çətin məsələ olacaq. Hər şey gözəlliyi naminə. Burada Peugeot'un nümayəndələri kimi görürlərsə, ilk növbədə Peugeot 3008-in disklərini göndərirlər. Deyirlər, baxın nə yaratmışıq. Həm ekolojidir, həm effektlidir, həm də aerodinamik baxımdan qüsursuzdur. Əlbəttə, nikel ekoloji material deyil. Məhz buna görə avtomobil həm daxildən, həm də xaricdən bax belə parıltılı qara plastik ilə bəzədilib. Düzdür, kənardan gözəl görsənir, lakin sanki avtomobilin sahibi daim əlinə əski alıb bax bu hissələri özü silməli olacaq. Gözəllik həm də təmizlikdir. Ekologiya mövzusu elə salonun daxilində də davam edir. Ətraf bax belə ekoloji tekstillə örtülüdür. Bundan əlavə salon zövqlə diodlarla işıqlandırılıb. Qabaq panel çox mərtəbəlidir. Bir qədər çaşdırır və bir qədər ilk baxışdan qəribə görünür. Və qarşıda bax bu iri panoram monitor. Hərçənd deyirlər ki, sadə variantlarda o iki kiçik monitora bölünəcək. 10 dinamik və 1 subwooferdən ibarət 690 watt gücündə audio sistem salonda samballı sound yaradır. Bəzən xanımlara kiçik əşyaları yerləşdirmək üçün yer çatmır. Lakin Peugeot 3008-də 17 dənə müxtəlif yeşik var və onların ümumi tutumu 34 litrdir. Əlbəttə, hər kəsi maraqlandırır ki, bu elektromobil dolu bataryalar ilə neçə kilometr məsafə qət edə bilər. Beləliklə, Peugeot 3008 iki variantda istehsal olunacaq, yürüşləri 525 və 700 olan. Yeni platforma imkan verir ki, bu avtomobil gələcəkdə həm benzin, həm hibrid, həm də plug-in hibrid kimi istehsal olunsun. Hələliksə yalnız elektromobildir. 214 at gücü, saatdə 100 km sürətli, 8,7 saniyə toplayır. Maksimal sürət saatdə 173 km-dir. Avtomobilin rəsmi satışlarına artıq start verilib. Azərbaycanda modelin satışları barədə siz məlumatı Peugeot Azərbaycandan əldə edə bilərsiniz. We'll be right back.